təhsil saatı bir-birinə maraqlı mövzulara toxunur. Çünki bilirik ki, hal-hazırda hamını narahat edən əsas məsələ ondan ibarətdir ki, mən tələbə adını qazandım ya yox, Azərbaycanda qazana bilmədimsə, başqa ölkələrdə bunu necə həyata keçirə bilərəm, başqa ölkələrdə tələbə adını qazanmaq üçün hansı şərtlər tələb olunur, hansı tələblər var, bütün bu suallara cavab vermək üçün çox dəyərli bir dostumuzu, təhsil üzrə eksperti təhsil saatına dəvət eləmişik. Belə ki, beynəlxalq təhsil müəssisəsinin təsisçisi, həm də təhsil üzrə ekspert Ramal bəy Şəmşədli hal-hazırda studiyamızın qonağıdır. Ona görə də dayanmadan sualımı ünvanlayıram sizə. Əlbəttə ki, sizi salamlayıram. Əlbəttə ki, bilirəm, hal-hazırda işləriniz həddindən artıq çoxdur. Çünki sizə çoxlu sayda müraciətlər eləyirlər. Ona görə də bizim, belə deyək də, təhsil saatının vasitəsilə məlumatları da ötürəcəksiniz və sizi daha çox, belə deyək, insanlar dinləyəcək. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməklik göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Başlayıq ilə attestatla qəbul şərtləri barədə məlumat verin. Çox sağ olun Kübra xanım, təşəkkür edirəm. Mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. O cümlədən bilirsiniz, artıq şans imtihanları başladı. Artıq şagirdlərimiz çox həyəcanlıdır. Mən buradan üst tuturam həmin şagirdlərimizə. Nəticələrindən asılı olmayaraq bu proqrama müraciət eləyə bilərlər. Bu proqram hansı bir proqramdır? Bu proqram beynəlxalq bir proqramdır. Attestatla təhsil ümumiyyətlə sadəcə Azərbaycanlı vətəndaşların Türkiyədə təhsil almağı deyil. Eyni zamanda həmin ölkə vətəndaşlarının bizim yüksək nəticə ilə qəbul olduğumuz universitetə qəbul olmaq deməkdir. Yəni, attestatla proqram dediyim kimi sadəcə Türkiyə deyil. Eyni zamanda bütün ölkələr üzrə var. Sadəcə öz vətəndaşlarımız, dünyanın bütün ölkələrində var və tam qanunlu bir proqramdır. Bu qanunlu bir proqram olmasaydı, Kübra xanım, siz də bilirsiniz ki, bu cür verilişlərin açılmasına da, bu cür verilişlərin olmasına da icazə verilməzdir. Ən azından diplomlar Azərbaycanın Təhsil Nazirliyi tərəfindən tanınmazdı bir mənalı şəkildə. Yəni, mənə elə gəlir ki, bütün bu məsələnin ən məntiqi nöqtəsini qanunvericilik qoyur ki, daha sonra bu uşaqların diplomları tanınır, onlar daha sonra bu diplomlarla magistr təhsili alırlar, yüksək vəzifələrə işə düzəlirlər və s. Yenə də deyirəm ki, hər hansı bir sualınız varsa, mütləq şəkildə siz aşağıda nömrələri görürsünüz, ünvanı görürsünüz, bilavasitə Ramal müəllimdən əlaqə saxlaya bilərsiniz ki, sizin bütün suallarınıza cavab verəcək. Mən isə bir-bir öz suallarıma keçirəm və qeyd edim ki, sosial şəbəkələrdən də bizə yazdılar və biz həmin o sualları da səsləndiririk, bizim redaktorun yazdığı sualları da səsləndiririk. Belə deyək, potensial dəyərləndirmə testi deyilən bir anlaşma var, belə bir müraciət növü var və bilirəm ki, siz bunu həyata keçirirsiniz. Bu nə olan şeydir? İnsanlarımız siz eşitsin. Bilirsiniz ki, Türkiyə dövlət universitetlərində 30 minə yaxın Azərbaycanlı tələbələrimiz təhsil alır və onların bir hissəsi təhsilində başarısızdır. Və bilirsiniz, başarısızdır dedikdə uğursuzdur, istəmir, yoxsa məcburən təhsil alır, yoxsa aldığı təhsili yaxşı mənimsəmir? İndi onu qeyd edirəm. Mən burada uğursuz olmaqlarının səbəbi düzgün ixtisas seçməməklərdir. Məsəl üçün, bu bizim Azərbaycanda da mövcuddur. Tələbə riyaziyyat bacarığı yoxdur, riyaziyyatı sevmir, mühəndislik ixtisasına yönləndirirlər və yaxud da ki, humanitar fənlərə tələbənin meyli yoxdur, humanitar fənlər olan ixtisasa yönləndirirlər. Belə olduğu halda, təbii ki, həmən ixtisasda bizim gəncimiz uğursuz nəticə əldə edir. Bu potensial dəyərləndirmə testi, bilirsiniz, Azərbaycanda bir ilik olaraq bizim mərkəzdə tətbiq olunur. Bunun nəticəsində biz müəyyənləşdiririk ki, bu şagirdimiz hansı ixtisas üzrə təhsil ala bilər və təhsilini uğurlu bir şəkildə başa çatdıra bilər. Yəni, orada
Psixoloji testi. Bəli, bəli, bəli. Sırf ixtisas seçimi üçün bir testdir. Müəyyənləşməsi bəli. Üçün, bəli. Bunu biz 7 ildir fəaliyyət göstəririk və tətbiq etmişik. %99, yəni bütün tələbələrimizdə bu alınıb və tələbələrimiz uğurlu bir şəkildə təhsillərini bitirib Azərbaycanımıza geri qayıdıblar. Bax, elə mövzunun davamı olaraq, bax, o düzgün ixtisas seçimini bu testdən savayı nələrə diqqət etmək lazımdır ki, sizin dediyiniz kimi o uğursuzların içində yox, uğurluların içində olaq? Biz bilirsiniz necə, övladlarımızı birinci növbədə tanımalıyıq. Yəni, onların söz haqlarına icazə verməliyik, öz fikirlərini ifadə etsin. Bəli. Bəzən valideynimiz deyir ki, mən övladımı həkim kimi görmək istəyirəm. Var, var, mən var. Hüquqçu kimi görmək, hüquqşünas olmağını istəyirəm. Mən mühəndis olmağını istəyirəm, amma övladının fikrini öyrənmirlər və yaxud da ki, övladını tanımırlar və nəticə itibarilə bugün bilirsiniz, yəni minlərlə gənclərimiz imtihanda başarısız olublar. Səbəbi, düzgün ixtisas və qurba yönəlməmək olublar. Valideynin istəyi. Məsəl üçün, yüzlərlə hətta bizi izləyən valideynlərimiz də bilir ki, övladı yenə deyirəm, riyaziyyatı bilmir, məsəl üçün, birinci qrup ixtisasa yönləndiriblər. Bu riyaziyyata marağı yoxdur, sevmir. İndi burada da bir sual ortaya çıxır ki, bəs az bal toplayan bir gənc necə ola bilər ki, Türkiyədə təhsil ala bilər? Bəli. Onu da qeyd etmək istəyirəm ki, əslində attestat bir, məsəl üçün, universitetə giriş sənətidir. Yəni, heç ki, istər tələbə 600 bal yıxsın, istər 700 bal yıxsın şagird daha doğrusu, əgər bunun attestatı yoxsa universitet oxuya bilməz. Bu, Azərbaycan üçün də keçərlidir, Avropa ölkələri üçün də, Türkiyə üçün də. Bəli, bir şəhadətnamədir ki, orta tam təhsili əldə edib. Bu, artıq sizə bu attestat əlinizdə olanda bu deməkdir ki, sizə artıq namizədsiz universitet oxumağa. Yəni, 11 il əgər bir şagird əziyyət çəkib bu attestatı əlinə alıbsa, demək ki, bu universitet də oxuya bilər. Sadəcə burada düzgün ixtisası müəyyənləşdirmək lazımdır. Bəli. Siz bir təhsil eksperti olaraq hal-hazırda bizi izləyən abituriyentlərə, valideynlərə, onların yaxınlarını biz də axı həm də xoşluyuruq və bu məncə də gözəldir ki, bir nəfər universitetə sənəd verirsə nənələr, babalar, dayılar, əmilər, bibilər, hamı bu prosesdə belə deyək də canla başla iştirak eləyirlər, hərə istəyir öz tövsiyəsini, məsləhətini versin. Amma mən istəyərdim ki, siz peşəkar olaraq bir peşəkar mövqeyi ortalığa qoyasınız ki, hal-hazırda hansı ixtisaslara müraciət eləmək daha doğru olar və yaxın 10 ildə, 20 ildə həmin o peşələr belə deyək də top tələbatda olacaq. Onu bilirsiniz ki, Kübra xanım, yəni 2022-2026 dövlət proqramımız bizim mövcud oldu, yəni cənab prezidentimizin sərəncamı ilə. Orada müəyyən ixtisaslar var, onların başında gələn ixtisaslar mühəndislik, IT sahəsi, finans və ziraat bölümləri mövcuddur. Yenə deyirəm, yəni əslində pis bir ixtisas yoxdur. Bütün ixtisaslar gözəldir. Əsas odur ki, tələbə özünü o ixtisasda görsün. Razıyam. O sahədə görsün. Yəni, indi xalalar, bibilər, hərəsinin bir arzusu var. Bibi deyər, mənim istəyirəm ki, qardaşım oğlu, qardaşım qızı həkim olsun. Hərəsinin bir arzusu var. Burada ən önəmli variant şagirdin özünü dinləmək, özünün potensialını qabağa çıxartmaqdır. Müəyyən etmək. Yəni, bu olduğu təqdirdə həmin övlad mühəndis də olsa yaxşı mühəndis olacaq, hüquqşünas da olsa yaxşı hüquqşünas olacaq. Həkim də olsa yaxşı həkim olacaq. Önəmli burada fakt, nənə, baba, ata, xala deyil. İnsanın şəxsi potensialını müəyyən etməkdir. Bəli, bəli. Baxın, bunu dəfələrlə biz təhsil saatında deyirik, valideynləri, abituriyentləri, onların yaxınlarını çalışırıq gözlərini açaq, onlara belə deyək də xoş olmayan hadisələrdən sığortalayaq ki, ümumiyyətlə bu dövrdə, bu yay mövsümündə xeyli sayda sosial şəbəkələrdə şəxsən mənim də rastıma çıxır. Belə mənşəyi, mənbəyi bəlli olmayan şirkətlər çıxır ortalığa. Fərdi, belə deyək ki, şəxslər çıxır ortalığa ki, vəd verirlər ki, sizin övladlarınızı xarici universitetlərdə, bilməyəm, Türkiyədə, Avropada, Amerikada, Kanadada yerləşdirəcəyik, narahat olmayın. Bəzi insanımız, belə deyək də, həddən artıq safdılar, ürəyi təmizdir, inanır. Mən istəyərdim siz bir peşəkar ekspert olaraq artıq uzun illərdir bu sahədə fəaliyyət göstərilən bir hüquqi bazaya, hüquqi əsasa söykənən bir şirkət olaraq insanları bir daha
belə deyək, xəbərdar eləyəsiniz, nəyə diqqət etsinlər, sizin şirkətinizə gələndə sizdən nə tələb etsinlər, siz onlardan nə tələb eləyirsiniz, bu qarşılıqlı anlaşma belə deyək ki, nə üzərində, mühür üzərində, yazı üzərində, imza üzərində, nə üzərində razılaşdırılır? Çox önəmli və vacib bir məsələdir bu. Valideynlər mütləq diqqət etməlidir ki, universitetlər hansısa universitet vəd edildiyində mütləq şəkildə universitetin saytinə daxil olub, baxmalıdırlar ki, o universitet atestatla qəbul edir, yoxsa yox. Bu bir. İkinci məqam müqavilə şərtdir. Yəni, müqavilə siz ancaq şərt. Müqavilə ilə fəaliyyət göstərirsiniz. Bəli, 100% müqavilə ilə fəaliyyət göstərir və Azərbaycanda, yenə deyirəm, bir ilk olaraq da bizdə ki, yəni biz 7 il fəaliyyət göstəririk, biz xidmət haqqını əvvəlcədən almırıq. Yəni, ixtisas seçilir, şəhər müəyyənləşdirilir, ondan sonra rəsmi bir şəkildə iki tərəfli olaraq müqavilə bağlanılır. Qəbul məktubu gəlir. Qəbul məktubu gəldikdən sonra belə biz yenə xidmət haqqı almırıq. Niyə? Çünki valideynlərin ağlında şübhə yarana bilər ki, bəlkə qəbul saxtadır. Bunu da valideynlərimiz müəyyənləşdirməsi üçün biz onları yönləndiririk. Türk səfirliyi nəzdində Türk Eğitim Müşavirliyi var. Orada həmən qəbulu yoxlamadan keçirdirlər. Türk Eğitim Müşavirliyi qəbulun artıq qanun olduğunu təsdiqləyəndən sonra o həmən sənədi möhür vurur. Bəli. Möhür vurduqdan sonra artıq xidmət haqlarını valideynlərimiz ödəyə bilərlər. Yenə deyirəm, mütləq şəkildə hansı universitet sizə vəd olunursa, universitetin mütləq saytına daxil olub, onların qəbul şərtlərinə baxmaq lazımdır. Bəzən şirkətlər olur ki, universitet öz sadəcə keçirdiyi imtihanla qəbul edir, məsəl üçün, atestatla qəbul etmir. Yəni, orada daxili imtihanlardır. Daxili imtihanlar. Bir də onu qeyd edeyim ki, bəzi universitetlər var, məsəl üçün, həm YÖS-dən qəbul edir, həm SAT-dən, həm Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan növü ilə, eyni zamanda atestatla. Bu olduq təqdirdə bunun heç bir təhlükəsi yoxdur. İndi orada, məsəl üçün, valideynlərdə də sual yaranır ki, bəs atestatla təhsil, diplom tanınmaz. Yəni, yenə də qeyd edirəm ki, diplomun üstündə yazılmır ki, bu tələbə atestatla oxuyub, bu universiteti bitirib, bu SAT ilə, bu YÖS-lə. Bu elə yazılmır. Hər kəsə eyni otaqda dərs keçirlər, eyni müəllimlər, eyni universitet və eyni təhsil haqlarla qaydalar hər kəsə eynidir. Elə belə deyək də, sizin fikrinizin məntiqi davamı olaraq valideynlərin çoxu elə bax bizə də yazır ki, bəs o diplomların tanınmasında problem yaşanacaqmı? Necə olacaq? Uşağım 4 il evindən, eşiyindən kənar, uzaqda təhsil alacaq. Mənim dəndim müəyyən qədər xərcim çıxacaq. Sonra diplom tanınmasa, onda necə olacaq? Valideynlər bunu da fikirləşməkdə haqlıdırlar, amma bunu qeyd edim ki, 100% Türkiyə Dövlət Universitetlərinin hər bir Azərbaycanda tam olaraq tanınır. Bəs valideynlər sual verə bilərlər ki, necə əmin ola bilərik? Onun üçün də biz hər zaman vurğuluyuruq bunu. Təhsil Nazirliyimizin 146 qaynar xətt nömrəsi var. Bəli. Mütləq şəkildə valideynlərimiz əlaqə saxlamalıdırlar. Orada o bütün dəqiq məlumatlar orada yenə veriləcək bizdən əlavə. Eyni zamanda tanınan universitetlərin siyasi yenə Təhsil Nazirimizin öz saytində qeyd olunub. Göstərilir. Bəli. Yəni, sadəcə yoxlamaq lazımdır. Bəli, bəli. Bu da çox gözəl. Bizim övlad, belə deyək də, qayğımız bitmir. Biz xalq olaraq xoşluyuruq da. Baxırsan ki, övladın maşallah 42 yaşı var. Anası, atası hələ də onun qayğısını çəkir. Amma düşünürəm ki, biraz övladlarımızı müstəqil həyətə buraxmalıyıq elə 15-16 yaşından ki, geçsinlər, biz bəlkə boşa düşsünlər, biraz elə biz valideynlərin də qədrin bilsinlər, o zaman daha yaxşı təhsil də almaq uğrunda mübarizə aparacaqlar, xarici ölkələrdə də qəşəng nailiyyətlər əldə eləyəcəklər. Amma bu öz yerində bizim oğlan övladlarına qarşı bir xüsusi bir sevgimiz var xalq olaraq və onların hər biri də gələcəyin əsgəridir, gələcəyinin generalıdır, necə ki, indiyə kimi olublar. Təhsil alan müddətdə bilirik ki, Azərbaycanın qanunvericiliyinə uyğun olaraq bizim oğlan övladlarına belə deyək də, möhlət verilir. Onlar əskərlikdən, xidmətdən azad olunurlar və təhsillərini davam edirlər. Bəs bu uşaqlar Türkiyədə qəbul olduqları zaman bu prosedur necə həyata keçirilir və sizin mərkəziniz bu prosedurun həyata keçirilməsində nə kimi rol oynayır, hansı dəstəyi göstərir? Şagirdlərimizin qəbul olunması, tələb adını qazanmağı və qrup şəkilində yola salınma və hər bir qrupda bizim nümayəndəmiz 100% orada olur. Yəni, istər, bu sizin ümumiyyətlə xidmətlərinizə aid olan bir məqamdır. İstər valideynlər getsin, getməsin. Yəni, getsə də, getməsə də bizim siz mütləq şəkildə uşaqların yanında olursunuz. Orada olur. Bəli.
Orada qarşılanmadır, yataxana yerləşdirilmədir, oturum izin sığortanın alınmasıdır, universitet qeydiyyatının aparılmasıdır, oxuduğu ixtisas üzrə staj imkanlarının təşkil olunmasıdır. Yəni, tələbəmiz universiteti bitirməyinə qədər, hətta kariyera planlanmasına qədər biz daimi tələbələrimizə dəstək oluruq ki, elə bizim tələbələrimizdə bəlkə var valideynləri bizi izləyirlər. Yəni, ona, yenə deyirəm, bizim əsas valideynlər sual verir, qarşılanmaq necə olacaq, yataxana necə olacaq, bunlar... İnanın ki, Kübra xanım, bu ən asan məsələdir. Yəni, bu problemdir. Ən asanı budur. Ən çətini nədir, bilirsiniz? Ən çətini, onsuz da bu valideyn bu əziyyəti çəkir. Bu tələbə, bu universitetdə bu əziyyəti çəkir. Düzgün ixtisas seçib universiteti uğurlu bir şəkildə bitirməkdir. Bəzən bayaqlarda siz qeyd etdiniz, sual verirlər. Biz bu ixtisası oxuyub hansı işlər görə bilərik, harada işləyə bilərik deyirlər bizə. Biz yenə onları tələbələrimizə, şagirdlərimizə biz deyirik ki, ixtisası harada işləyəcəm deyə oxumaq deyil, hansı işləri quracam deyə oxumaq lazımdır. Yəni, biz şagirdlərimizin burada vizyonunu açırıq. Daha geniş imkanlar. Bəli, bəli, daha geniş imkanlar. Və bayaqlarda çox gözəl bir mövzuya toxunduz. Evladlarımızın özü şəxsi qərar almaqları, öz güvən olmağı bu çox önəmlidir. Çünki Türkiyədə təhsil aldıqlarında onların nə orada atası var, nə anası var, nə dayı, nə bibi, xala bunlar yoxdur. Artıq tələbə özü-özünü tanıyır, özü-özünü müəyyənləşdirir. Bir də siz varsınız, sizə zəng edirlər, çətinliyə çəkin. Biz daim onların yanlarında oluruq, o bizi sözsüz, onlara dəstək oluruq hər cür. Bir də bilirsiniz, Türkiyədə oxuyan tələbələrin Erasmus proqramı deyə bir proqram var. 4 illik fakültənin 1 ilini dövlət hesabına, 1 il ya da yarım semestri dövlət hesabına başqa ölkələrdə də təhsil ala bilirlər. Yəni, çox gözəl imkanlar var. Təbii ki, biz bu imkanların hər birindən gənclərimizi tanış edirik və o prosesdə iştirak etmək üçün hansı dəstək lazımdırsa, axıra kimi göstəririk. Siz çox gözəl vurguladınız ki, Türkiyədə təhsil alan tələbələrimiz üçün təqaüd proqramlar var, indirimlər var. Bu barədə də danışın, tələbələr və yaxud tələbə arzusunda olmaq istəyənlər bunu eşitsin və yaxud orada həmin o ilə bizim gündəlik xərclərimiz var. Bax, bir valideyn kimi mənim də narahat edəcək bir mövzu ki, bir müddətdən sonra mənim də qapımı döyəcək bir mövzu ki, mən ayda öz övladıma nə qədər, belə deyək də, məbləq göndərməliyəm ki, təbii ki, mən onun bir orta statistik yaşamını təmin edə bilim. Bax, belə. Deməli, yataxanalar orada aylığı 150 manatla 250 manat aralığında dəyişir. Təbii ki, şərait və şəhərinə görə dəyişir bu yataxanaların qiymətləri. 150 manatlıq yataxanalar necədir? 150 manatlıq yataxanalarda kommunal xərclər hər şey aiddir. Qalmaq, kommunal xərclər, sadəcə yemək vermir. Amma 250 manatlıq yataxanada yenə kommunal xərclər, hər şey yemək, içmədə buna daxildir. Gündə neçə dəfədir yemək? Yataxanlarda gündə yemək iki dəfə olur, səhər, axşam. Çünki gün orta qidanı artıq onlar universitetdə qidalanırlar. Bəzən valideynlərə yanlış informasiyalar da verirlər ki, orada aylıq xərciniz 100-120 manat çıxacaq. Məsələ, valideyni inandırmaqdır ki, sənətini versin. Qəyətən elə bir şey yoxdur, yəni 100-120 manata yataxana yoxdur orada. Dediyimiz kimi, 150 manat, 250 manat, hətta 300 manat aralığında yataxanaların qiymətləri dəyişir. Bir aylığı, bəli. Orta hesabla baxsaq, yataxana ilə bir yerdə, cib xərci ilə bir yerdə bir tələbəyə 350 manat, məsəl üçün, kifayət edir. Bəli, 350 manat kifayət edir. Təbii ki, indi çox pul xərcdən tələbələrimiz ola bilər, onu biz deyə bilməliyik. Onlar valideynləri özləri mənləşdirir. Biz orta statistik rəqəmlərdə söhbət edirik. Bəli, 300-350 manat aralığında hər ay, yəni hətta orada bizim oxuya-oxuya işləyən tələbələrimiz də var. Yəni iş imkanları universitetin daxilində olsun, fərqli-fərqli oxuduqları, ixtisaslara uyğun işlər olsun. Bu imkanlar da var Türkiyədə. Bir də orada dövlət yataxanaları var. Dövlət yataxanaları ödənişsizdir. Amma birinci il orada qalmaq çox əvvəlcədə müraciət etmək lazımdır. Yerlər tutulmamış, belə deyək. Bəli, bəli. İkinci ildən amma həmən tələbələrimiz müraciət edərək dövlət yataxanalarında da qala bilərlər. Yəni, artıq o mühitə öyrəşirlər, bilirlər nə vaxt, xara, necə müraciət eləmək lazımdır. Çox gözəl. Bəs mən istəyərdim, biz təqaüd proqramlarından danışaq və hansı hallarda biz ödənişli təhsildən endirim əldə edə bilərik? Ümumiyyətlə, ödənişli təhsildən endirim Türkiyədə yoxdur. Sadəcə, özəl universitetlərdə var ki, müəyyən bala görə sizə, məsəl üçün, güzəş gedirlər. 50%, 30%, amma dövlət universitetlərində təhsil haqları dəyişmir.
Məsəl üçün, ortalama təhsil haqları 500 manatdan 1000-1200 manat aralığında dəyişir ixtisasa görə. Hə, ola bilər valideynlərimizə də maraqlı olur ki, mənim övladım məsələn indi qəbul olub, illik təhsil haqqısı deyək ki 500 manat ödəyəcək. Bu ola bilərmi? Gələn il dəyişsin, o bir il dəyişsin? Xeyr. Gələn universitetin təhsil haqqısı dəyişə bilər. Amma müqaviləni amma, hansı ildə, hansı təhsil haqqını ödürsə, axıra qədər şagirdlərimiz, tələbələrimiz o təhsil haqqına davam edir. Bir daha təşəkkür edirəm sizə. Yenə sizi gözləyirik təhsil saatında. Çünki elə biz veriliş əsnasında söhbət etdikdə də bizə suallar gəldi. Təəssüf ki, indi bunu səsləndirə bilməyəcək. Amma gələn verilişimizdə mütləq Ramal bəy də burada olmaq şərti ilə sualları səsləndirəcəyik. Heç kimə sirr deyil ki, Azərbaycan balaca ölkədir. Amma balaca olduğu qədər də qürurlu ölkədir və övladları əsrlər boyu, illər boyu xaricdə ən gözəl, ən aparıcı universitetlərdə təhsil alıblar. Yəni, öz dövrü üçün daha sonra vətənə qayıdıblar ki, burada da mükəmməl işlər görüblər və bu soyadlar içində, adlar içində çoxlarının adını çəkmək olar. Nədənsə mənim hal-hazırda yadıma Üzeyir Bey Hacıbəyli düşdü ki, vaxtı ilə Qori seminariyasında təhsil almışdı. Daha sonra Sankt Peterburg konservatoriyasında təhsil almışdı və öz ziyası ilə, öz zehni ilə, öz biliyi ilə, öz bacarığı ilə vətənə döndü. Vətəndə saysız hesabsız peşəkarları, ziyalıları yetişdirdi. Ona görə hər dəfə düşünəndə ki, xaricdə təhsil almağa dəyərmi, dəyməzmi, elə vaxtında, zamanında, yenə deyirəm, 10 illər, 100 illər bundan əvvəl təhsil ardı dünyanın istənilən şəhərinə üst tutmuş ziyalılarımızı yadımıza salaq ki, bizim üçün ondan gözəl örnək ola bilməz. Mən Kamil Zeynallı həmişə cəmiyyətimizi düzgün yerə yönəltməyə çalışmışam. Bu səfərki müraciətim gənclərimizə imtahanlarla bağlı, ailədə olan baskı və intiharlarla bağlıdır. Əziz valideynlər, yəqin ki, övladlarınızdan başqa həyatda sizə əziz heç kim yoxdur. Hazırda ölkəmizdə imtahanlar dönəmidir. Övladınız imtahandan kəsilibsə, universitetə qəbul ola bilməyibsə, onun üzərinə baskı yönəltməyin və kiminsə övladını ona nümunə göstərməkdənsə, 13 ildə Azərbaycanda fəaliyyət göstərən Zenit xaricdə təhsil mərkəzinə müraciət edin. Bu şirkət 13 il ərzində 10 minlərlə tələbəni Türkiyədə və Ukraynada tək attestatla imtahansız, əyani və qiyabi illi 200 azeyindən başlayan universitetlərdə oxumağı təşkil edib. Təhsil baxımından övladınızı qurban verməyin. Yaxınlaşın Zenit xaricdə təhsil mərkəzinə, övladınızın gələcəyi və təhsili güvənli və əmin əllərdə olsun. Hal-hazırda təhsil saatının qonaqları bizimlə bir yerdədir. Onları təqdim etmək istəyirəm. Belə ki, Zenit xaricdə təhsil mərkəzinin təsisçisi, rəhbəri Nahid İbrahimov bizimlədir və çox maraqlı bir xanım var bizim qonağımız, Mədinə Hacizadə. O da təhsil üzrə ekspertdir. Hər ikinizi təhsil saatında görməyimizə şadıq. Bilirik ki, təhsillə bağlı istənilən suala cavab verəcəksiniz, amma ona keçməmişdən əvvəl istəyədim ki, Zenit xaricdə təhsil mərkəzi barəsində məlumat verəsiniz ki, sizi daha yaxından tanısınlar və biz də sizinlə tanış olaq. Çox sağ olun. İlkinizə hər kəsi mən salamlayıram. Zenit xarici təhsil şirkəti Azərbaycanın ilk və ən böyük xarici təhsil şirkətlərindən biridir. Zenit xarici təhsil şirkəti artıq bu il 13-cü ildir ki, Azərbaycanda fəaliyyət göstərir və bu müddət ərzində minlərlə azərbaycanlı gənci xarici təhsil arzusuna çatdırmışdır və növbəti verilişlərdə biz onlardan dəvət eləyərik. Əgər biz də şad olarıq onlarla tanış olaq, onlar öz belə deyək, təhsil həyatları, tələbəlik həyatı ilə bölüşsünlər və inanın ki, onların hər birinin sözü yüzlərlə abituriyent üçün bir motivasiya olacaq. Əlbəttə ki. Dediyim kimi, ilk Azərbaycanda qurulan və bu ənənəni, yəni xarici təhsil ənənəsini yaradan və bugünə qədər inkişaf elətdirən şirkətlərdən biri məhz Zenit xarici təhsil şirkətidir. Yəni, bu 13 il müddəti az müddət deyil. Bu müddət ərzində, dedim ki, minlərlə tələbəmiz təhsil alır və onların bu işimizdə, yəni bu illər ərzində qazandığımız təcrübə ona əsas verir ki, yəni valideynlər də, yəni xaricdə təhsil almaq arzusunda olan şəxslər heç düşünmədən belə bizə müraciət eləyib öz təhsil arzularını həyata keçirə bilərlər. Onu da qeyd edeyim ki, xarici
universitetlərin universitetlərə qəbul imtahansız həyata keçirilir tək attestatla. Əgər attestatları varsa müraciət edib heç bir imtahan vermədən istədiyi ixtisaslara, istədiyi universitetlərə qəbul ola bilərlər. Təbii ki, mən əminəm ki, bu işdə siz onlara dəstək olacaqsınız, attestatla qəbul olacaqlar. Hansı universitetlərə hal-hazırda sizin uşaqları yerləşdirmək imkanınız var və yaxud hansı universitetlərlə sizin sıx əməkdaşlığınız var və yaxud hal-hazırda sizi dinləyən valideynlər var, abituriyyətlər var, haranı məsləhət görürsünüz? Hansı ölkələri üst tutsunlar? O, seçim istək tələbənin yəni təhsil almaq istəyən şəxsin öz arzusudur. Ona uyğun olaraq biz universitetləri təqdim edirik. Ümumilikdə biz əməkdaşlıq etdiyimiz universitetlərin sayı 200-dən çoxdur. Yəni bunların hər birini saymaq burada yəni qısa müddətdir. O müddət ərzində saymaq olmaz. Amma yaxşı, bəs ən çox müraciət edilən universitet olsun, məsələn, Azərbaycandan tələbədir, gəlir və deyir ki, mən istəyirəm filan universitetdə təhsil alım. Bu top üçlükdə, beşlikdə hansı universitetlərdir? Məsəl üçün, ən çox müraciət olunan ölkələr siyahısında Türkiyə ilk yerlərdədir. Birinci yerlərdir, bəli. Daha sonra Rusiya Federasiyasının universitetlərində müraciətlər nisbətən çoxdur. Ondan daha sonra Avropa ölkələrinə də müraciət edənlər var. Amma ən çox, daha çox müraciətlər Türk universitetlərindədir. Mən istəyərdim bizim söhbətimizə təhsil üzrə ekspertimiz Mədinə xanım da qoşulsun. Mədinə xanım, qəbul proseduru necə həyata keçirilir? Siz hansı sənədləri tələb edirsiniz? Standart sənədlərdirmi? Yoxsa sizin bir əlavə bir belə deyək, tələbiniz varmı abituriyyətdən və yaxud valideyndən? Bizdə qəbul proseduru belə keçirilir ki, abituriyent özü və yaxud da ki, valideyni ilə birlikdə bizim şirkətə müraciət edir. Təhsil almaq istədiyi ölkəni, universiteti, ixtisası seçim edir və həmin seçim əsnasında abituriyentin özü müstəqil bir yaşdadırsa, abituriyentin özü ilə, əgər deyilsə, valideyn ilə notarial qaydada müqavilə imzalanır və həmin müqavilə imzalandıqdan sonra artıq qəbul müraciəti qeydə alınır. Tələb olunan sənədlər isə attestatdır və yaxud da ki, attestat əvəz edici araşdır, transkriptdir, hansı ki 9-cu, 10-cu, 11-ci siniflərin transkriptdir. Bəli, bəli, ortalama qiymətlərdir. 3-ün 4-ə 6 ədəd fotoşəkildir və ən əsası da şəxsiyyət vəsiqəsi ilə xarici pasportdur. Bu sənədlər bizə təqdim olunduqdan sonra notarial qaydada təsdiqlənir, tərcümə olunur. Onun əsnasında isə artıq qəbul proseduru başlamış sayılır. Belə deyək də, ən tez halda, mən başa düşürəm, hal-hazırda Türkiyədə də indi artıq müəyyən universitetlərin yerləri dolub, hansılarsa hələ bir müddət açıq olacaq. Ən tez halda qəbul məktubunu neçə, bilmirəm, həftəyə, günə, vaxta əldə etmək olur. Əslində, vaxt tutalım, bugün artıq mən sizin sadaladığınız bütün sənədləri sizə təqdim etmişəm və siz artıq müraciət edirsiniz universitetə. Ən tez neçə gün ərzində cavab gəlir? Əslində, o universitetlərə görə dəyişir, çünki qəbul tarixləri, müraciət tarixləri fərqlidir. Məsəl üçün, elə universitetlərimiz var ki, biz iyul ayında, yəni bu ay ərzində qəbulu alırıq, haradasa maksimum 2 həftə, 3 həftə müddət ərzində. Amma bizim qəbul zamanlarımız avqust ayına qədər belə, yəni ki, dəyişir. Dediyim kimi, qeyd etdiyim ki, universitetlərə görə qəbul tarixləri fərqlidir. Fərqlidir. Yəni, avqust ayına qədər vaxt var, amma bu demək deyil ki, avqust ayına kimi gözləmək lazımdır. Xeyr, elə indi müəyyən edirsiniz istiqaməti, müəyyən edirsiniz peşəni. Eləyə bilməsəniz belə yaxınlaşırsınız Zenit təhsil mərkəzinə, sizə yardım eləyəcəklər, sizə kömək eləyəcəklər, istiqamət verəcəklər ki, o limitli yerlər var, onlar dolmamış azərbaycanlı tələbələr orada dolsun. Çünki çox istəyirəm ki, azərbaycanlı tələbələr dünyanın hər yerində təhsil alsınlar, daha sonra qayıtsınlar vətənə, daha sonra onların ardınca başqaları geçsin. Uşaqlarımız gedir təhsil alır və valideynlərin ən çox ünvanladığı suallar bunlardır ki, özəl və yaxud dövlət universiteti olmaq şərti ilə, yəni biz xarici ölkələrin universitetlərini nəzərdə tuturuq, onların diplomlarının tanınması Azərbaycanda necə baş verir? Çünki bəziləri düşünür ki, əgər övladım xaricdə istənilən, biz Avropada ola bilər, Rusiyada ola bilər, Türkiyədə ola bilər, əgər orada özəl universitetdə təhsil alırsa, onun diplomu tanınmaya bilər. Xeyr, elə bir kriteriya yoxdur. Əsas diplomların
tanınması kriteriyasında müəyyən şərtlər var ki, ona diqqət yetirmək lazımdır. Və əsas, onu vurğulayım ki, bu əsas ən önəmli məsələlərdən biridir. Çünki təhsil dalınca gedən şəxs xarici dövlətə, onların ən azı 4 il vaxt sərf edirlər, müəyyən məbləğdə vəsait sərf edirlər. Qayıdıb gəldikdən sonra əgər diplomları tanınmayacaqsa, həmin tələbələrin, həmin şəxslərin vaxtları da, sərf etdikləri maddiyyat da hesə getmiş olacaqdır. Ona görə bu məsələdə son dərəcə diqqətli olmaq lazımdır. Əsas burada olan kriteriyalar nədən ibarətdir? İlk olaraq, xarici təhsil almaq istəyən şəxs ilk növbədə baxmalıdır ki, təhsil alacağı universitetin lisensiyası varmı, öz ölkəsində tanınırmı? Bunu necə yoxlasınlar bunu? Bunu yoxlamaq üçün müraciət edəcəyi universitetə, yəni təhsil almaq istədiyi universitetə müraciət edərək yazılı formada lisensiyasını tələb edə bilər. Bu, müəyyən bir müddət ala bilər. Amma daha qısa yolu odur ki, ENIQ-NARIQ sistemi var ki, Avropa Birliyinin vahid informasiya mərkəzidir ki, orada bütün dünyada olan ali təhsil müəssisələrinin, universitetlərinin, yəni lisensiyası olan universitetlərin həmin sistemdə, ENIQ-NARIQ sistemində cədvəli vardır ki, oradan yoxlaya bilər və yaxud da ki, bizim təhsil nazirli edu.gov.az saytına daxil olub, bizim təhsil nazirliyinin saytında da diplomları tanınan universitetlərin siyahısı var. Bu, əsas birinci dərəcəli məsələdir. İkinci məsələ, ondan ibarətdir ki, təhsil aldığı ölkədə təhsil müddəti ərzində yaşamalıdır. Əgər şəxs qiyabi təhsil alırsa, semestr ərzində ən az 15 gün ərzində həmin ölkənin ərazisində olmalıdır. Əgər əyani təhsil alırsa, həmin ölkənin ərazisində ən az 90 gün müddətində orada olmalıdır. Növbəti kriteriyondan ibarətdir ki, tədris dilini bilməlidir. Təbii ki. Bəli, tədris dilini bilməlidir. Onun digər məsələ isə əsas məsələlərdən biridir və ola bilər ki, həmin universitetin adı ENIQ-NARIQ saytında və bizim Təhsil Nazirliyinin saytında var. Amma bu zaman nəyə diqqət yetirməlidir? Seçdiyi ixtisasa, həmin ixtisasın analogiyası bizdə varmı? Tutalım, var. Varsa həmin ixtisas təsdiqlənəcəkdir. Ola bilər ki, məsəl üçün, deyək ki, hansısa bir ölkədə tibb üzrə təhsil almaq istəyir, qiyabi təhsil almaq, qiyabi həmin ölkədə ola bilər ki, var. Məsəl üçün, amma Azərbaycan qəbul eləmir qiyabi təhsil, tibb təhsildir. O bilirsiniz nədən irəli gəlir. Çünki Azərbaycanda həmin ixtisasın qiyabisi yoxdur. Analogiyada. Əgər analogiya yoxsa qəbul olunur. Bəli, burada bir məsələdir. Mən bildiyim qədər, siz yenə hər ikiniz təhsil üzrə ekspertsiz, 13 ildən çoxdur bu sahədə siz fəaliyyət göstərsiniz. Mən bildiyim qədər Azərbaycanda aşbaz dediyimiz, onun ali təhsili yoxdur. Peşə təhsili var. Bəli, bəli. Bəli. Düzdürmü? Bəli, bəli. Amma xaricdə var onun ali təhsili. Yox, o necə xaricdə olur? O fakültələr var. Əgər yəni, analogiya varsa, təsdiqlənəcəkdir diplomları. Əgər analogiyası yoxdursa, bu bir mənalı olaraq təsdiqlənməyəcəkdir. Məsələn, bir nümunə də göstərə bilərəm ki, bizim Təhsil Nazirliyinin saytında da, eləcə də ENIQ-NARIQ sistemində də Atatürk Dövlət Universitetinin adı var, lisensiyası olan universitetlər siyahısındadır. Amma orada qiyabi təhsil, ümumiyyətlə Türkiyədə qiyabi təhsil olmadığına görə Atatürk Universitetində, eləcə də digər Türkiyə universitetlərində distant formada təhsil alınan diplomlar hələ ki, bizdə təsdiqlənmir. Yəni, bu məsələdə valideynlər də təhsil almaq istəyən şəxslər də diqqətli olmalıdırlar. Əgər özləri yəni, bu araşdırmanın öhdəsindən gələ bilmirlərsə, mütləq formada peşəkarlara müraciət etmək lazımdır. Ki, bəli, gələcəkdə yanılmasınlar və onların sərf etdikləri vaxt hədər getməsin. Nahat bəy, onda gəlin sizə belə bir sual verim ki, 13 ildir, bayaq da qeyd elədik ki, 13 ildir bu sahədə siz 13 il ərzində bəlkə də minlərlə tələbəni xarici yola salmışsınız, bir o qədər də yəqin ki, qarşılamışsınız, onların artıq Azərbaycanda kariyeralarının qurmağının da belə deyək də şahidi olmuşsunuz. Hansı hallarda valideynlər səhv edə bilər və o səhvləri etməsinlər? Yəni, bir peşəkar kimi hansı məqamlar var ki, bax, bir-bir onları sadalın ki, bizi izləyən valideynlər
Tutalım ki, bax, bunu da istəyirəm ki, valideynlər yəni, və bizi izləyən tamaşaçılar bilsinlər ki, biz kifayət qədər obyektivik və bizim sadəcə istədiyimiz odur ki, siz doğru seçim eləyə biləsiniz. Yəni, heç getməyin Zenitə, heç getməyin bilmirəm, təhsil saatına, amma mütləq seçim edərkən Nahid bəyin dediklərinə bir qulaq verin ki, sizi həqiqətən də yarı yolda buraxmasın bəzi şirkətlər, bəzi insanlar. Çünki yenə də təkrarlayıram ki, mövsüm boyu bu qəbul imtihanı mövsümündə belə deyək, bəlli olmayan şirkətlər üzə çıxır, fərdi fəaliyyət göstərən insanlar üzə çıxır ki, onlar vəddlər verirlər, sizlərdən hansısa pulları alırlar, sonra da məlum olur ki, bu sadəcə belə deyək də dələduzluq imiş. Belə hallar bir-bir istəyərdim ki, siz bizim valideynlərimiz üçün, abituriyentlərimiz üçün bir üç bənd deyərdiniz ki, o üç bəndi biləndə onlar anlasınlar ki, səhv eləyirlər, yoxsa düz eləyirlər. Çox düz vurğuluyursunuz ki, son zamanlar belə hallar artıb. Kütləvidir. Mən deyim ki, sizə, mən sosial şəbəkələrdən aktiv istifadəçiyəm və açığı sizə deyim ki, təhsil saati ilə bağlı da bizə kifayət qədər yazırlar, suallar verirlər, valideynlər, abituriyentlər. Mən də görürəm ki, axır vaxtlar ancaq hansısa xaricdə təhsil. Baxırsan ki, heç tanımır, heç bilmirsin. Bax, bir-bir bunları deyin ki, valideynlər nə istəyirdilər? Araşdırma eləmədilər. Azərbaycan kiçik ölkədir, yəni burada araşdırma eləmək çox da çətin bir məsələ deyil. Bir araşdırsınlar ki, bu şirkətin əvvəli olubmu, nə qədər müddətdir fəaliyyət göstərir? Lisensiya tələb etməlidirlərmi şirkətdən, müqaviləmi tələb etməlidirlər? Bu sahə xidmət sahəsi olduğuna görə lisensiya tələb olunmadan fəaliyyət göstərilə bilir, amma dövlət qeydiyyatı mütləq tələb olunmalıdır. Daha sonra nə tələb etməlidirlər şirkətdən? Ən azından bir araşdırmalıdırlar, baxmalıdırlar ki, bu şirkət neçə ildir fəaliyyət göstərir. Məsələn, biz artıq hər kəsə bəllidir ki, istənilən sosial şəbəkələrdə araşdırsalar görərlər ki, biz neçə illərdir, 13 il az müddət deyil fəaliyyət göstəririk. Belə deyək, siz artıq ikinci kurs tələbəsisiniz belə baxanda, təhsilinlə baxsaq, 11 il məktəbi bitirmişsiniz, 2 ildə artıq. Onu deyim ki, sizə 13 ili tamamlamışıq, artıq 14-cü ilə keçirik ki, biz fəaliyyət göstəririk. Yəni, biz Azərbaycan fəaliyyətə başlayanda 1-ci sinifə, 2-ci sinifə gedən şagirdlər artıq bizim tələbələrimizdə universitetdə ali təhsil alırlar. Təhsil alırlar. Yəni, bizə müraciət edib, bizə deyənlər var ki, neçə illərdir siz izləyirdik səhifənizi Instagramdan izləyirdik, 4 ildir, 3 ildir izləyirdik və son anda gəlib ali təhsil almaq üçün sizə müraciət edib tələbə olaq. Belə deyək, hal-hazırda, bax, dediniz ki, xaricdə təhsil almaq istəyən tələbələrə nə demək istəyərdiniz? Bax, neynəsindən? Sənədlərin Mədinə xanım bizə bir-bir izah elədi. Diplomun təsdiq olunmasını izah elədiniz. Amma bir məsələ var ki, bir motivasiya olmalıdır, bir nəsə elə bir söz olmalıdır, elə bir təkan olmalıdır ki, çünki təbiidir ki, 16-17 yaşında bir gəncəcik qızdır, gənc bir oğlandır, bunlar... Necə özlərini toparlasınlar, özlərində güc tapsınlar? Xaricdə təhsil almaq, mən deyərdim ki, bəlkə hər tələbənin arzusudur. Amma addım atmağa çəkinirlər, qorxurlar. Yəni, qorxmasınlar, müraciət eləsinlər bizə, onların sənədləri bizə təqdim olunduğu gündən, ta ki, universitetdə təhsil həyatına başlayana qədər biz onların yanında oluruq. Onların orada qarşılanmasıdır, yerləşdirilməsidir, yeri gəldikdə, nəyəsə bir kömək ehtiyac olanda belə biz onların daima yanlarında olur. Ona görə qorxmasınlar, xarici təhsil almaqdan heç də çəkinməsinlər, müraciət etsinlər, biz onlara bütün yardımları, bütün əlimizdən gələn köməklikləri, yəni bu illər ərzində qazandığımız təcrübəni onlara biz sərf etməyə hazırıq. Və mən istəyərdim ki, Mədinə xanım, bu an, bu dəqiqə bizi izləyən gənclərimiz var, xanımlarımız var, cavan... Oğlanlarımız var, tələbə olmaq istəyirlər. Onlar üçün bir qısaca məlumat verəsiniz ki, hal-hazırda hansı universitetlərə, hansı ölkələrə qəbul var və bir seçimlərini etsinlər. Buyurun.
Təbii ki, ilk öncə Türkiyəni qeyd edə bilərəm. Rusiyada bir çox universitetlər vardır ki, Türkiyədə bir çox universitetlərimiz vardır ki, hal-hazırda qeydiyyat vaxtı davam edir. Təbii ki, yenə də sizin də qeyd etdiyiniz kimi hər biri, yerlərin hər biri limitli şəkildədir. Çünki qeydiyyat müddətləri də bir çoxunda artıq bitmək üzrədir. Bir çoxunda isə verilən müddət ərzində artıq müraciət olunmalıdır. Bundan əlavə Avropanda, məsəl üçün Polşayda müraciət olunur bizdə universitetlərə. Türkiyədə daha çox İstanbulda, Ankara'da, məsəl üçün Antalya'da bir çox universitetlər vardır ki, tələbələrimizin seçimləri olur. Qeyd etdiyim kimi, daha çox tələbələrin seçimləri Osman Qazi Üniversitesidir ki, Eskişehirdə. Bura mən də çox eşidirəm tələbə şəhərciyi deyirlər. Bəli, ora çox istəyir uşaqlar. Müraciət edən tələbələrində bir çoxlarının hansı ki, yoldaşları, ətrafları, dostları daha çox o universitetə üz tutur. Çünki qeyd olunduğu kimi tələbə şəhərci adlanılır. Eskişehir gözəl bir şəhərdir. Ondan əlavə AKİV Üniversitesi vardır, İstanbul Kent Üniversitesi vardır, sonra İstanbul Dövlət Üniversitesi vardır, Antalya'da bir çox universitetlər vardır, Kırşehir Ahı Evran Üniversitesi vardır ki, çox gözəl ki, say-say bitməz. Bu da onu göstərir ki, Zenit xaricdə təhsil mərkəzinin imkanları böyükdür, əlaqələri böyükdür, dünyanın aparıcı universitetləri ilə sıx əməkdaşlıq edirlər. Ən çox əməkdaşlıq etdiyi universitet bizim canımız, qanımız bir olan Türkiyədəki universitetlərdir ki, övladlarımızı rahatlıqla göndərə bilərik. Çünki bayaqları bir rəqəm söylədilər, dedilər ki, 10 il bundan əvvəl universitetlərin birində 50 Azərbaycanlı tələbə təhsil alırdısa, hal-hazırda həmin o Türk universitetində 5000-dən artıq Azərbaycanlı tələbə təhsil alır. Təbii ki, bu bizim xalqın uğurudur, bu bizim gəncliyimizin uğurudur və sonda Azərbaycanın uğurudur. Uğur əldə etmək üçün isə mütləq şəkildə təhsil saatını izləmək lazımdır. Salam, mənim. Hoş gəlmişsiniz. Ay, qızım. Mənim oğlum bu yıl qəbul imtihanlarında iştirak elədi, amma qəbul ola bilmədi, az bal topladı. Sonra işitdim ki, sizin bu Zəfər xaricdə təhsil mərkəzi tək atestatla uşaqları Türkiyədə təhsil almağa göndərir. Bizim mərkəzimizdə Türkiyənin bir çox universitetlərinə heç bir imtihan vermədən sadəcə atestatla qəbul aparılır. Özü də bütün ixtisaslar üzrə və bu universitetlərin diplomları Azərbaycanda tanınır. Eyni zamanda oğlanlar üçün hərbi xidmətdən möhlət hüququ verilir. Bəs onda ayrı hansı sənədlər lazımdır? Atestat, 9-10-11-ci sinif qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və fotoşəkil gətirirsiniz, 10-15 günə qəbul sənədiniz gəlir. Hal-hazırda təhsil saatının daha bir maraqlı qonağı var. Belə ki, Zəfər xaricdə təhsil şirkətinin baş mütəxəssisi bizimlədir Yusif Yusifov. Yusif müəllim, siz keçən dəfə bizim verilişdə oldunuz, bir sıra suallara cavab verməyə bizə yardım elədiniz. Valideynlər və abituriyentlər bizə geri dönüşlər eləyir sosial şəbəkələr vasitəsilə və yenə də qayıdırıq ən top sualların birinə ki, yalnız atestatla Türkiyənin dövlət və özəl universitetlərinə hansı şərtlərlə qəbul mümkündür? Bəziləri belə deyir ki, bu mümkün deyil, bəziləri deyir, mümkündür, sonra diplom tanınmır. O üçüncü bir qrup deyir ki, ümumiyyətlə, heç kimə inanmayın, sizə eşidirik. Hər kəs salamlayıram, öncəliklə, çox sağ olun dəvətinizə görə. Deməli, ümumiyyətlə, Türk universitetlərinə qəbul iki üsulla aparılır. Birincisi, imtihan üsulu olan üsuldur, ikincisi isə atestatlandır. İmtihan üsulu ilə olan, deyək ki, universitetlərə qəbulda YÖS və SAT imtihanları əsas götürülür. Demək olar ki, artıq bu imtihanlar yekunlaşıb. Həm YÖS imtihanları, həm SAT imtihanları. Bəzi universitetlərin artıq YÖS imtihanları qalıb, amma çox az qalıb. Ona görə daha lazımdır, daha aktual olan atestatla olan təhsildir. Elə ən başdan da deyək ki, bunların arasında əslində heç bir fərq yoxdur. Təhsillərində də fərq yoxdur, aldıqları diplomlarda da fərq yoxdur. Ona görə də bu barədə gələn suallar çox olur. Elə ən başda bunu vurgulamaq istədim. Atestatla qəbulda belə götürək, universitetlərin bir qismi imtihanla qəbul aparır, bir qismi atestatla qəbul aparır. Elə universitetlər var ki, təbii ki, hər iki üsul da var. Atestatla qəbulda əsas alınan bizim tələbələrimizin, şagirdlərimizin 9-10-11-ci sinifdə aldığı qiymətlərdir.
O 9-10-11-ci sinifin qiymətlərinin ortalaması əslində bir yerdə imtihan balı kimi nəzərdə tutulur və bunun əsasında qəbul aparılır. Bilirsiniz, çox zaman deyirlər ki, yəni mən istəyirəm siz bir mütəxəssis kimi içində şübhələri olan valideynlərə bir yol göstərəsiniz. Söhbət ondan gedir ki, valideynlərin bir qismi soruşur ki, əgər attestatla qəbul həyata keçirilibsə, onların övladları həmin universitetlərə attestatla qəbul olublarsa, o zaman onların diplomları tanınmır. Belə bir şey yoxdur, yəni bu məlumat Azərbaycanda geniş yayılmış bir mifdir, təəssüflər olsun ki, ona görə də sual sizinlə alıram. Bəli, belə bir məlumat səhvdir tamamilə, yəni bayaq da qeyd elədim, attestatla və ya imtihanla qəbul olmağının aldığı təhsilə heç bir fərqi yoxdur. Axırda aldıqları diplomlar da tamamilə eynidir, eyni professorlardan dərsləri alırlar, eyni siniflərdə dərs keçirlər. Yəni, heç bir fərq yoxdur, bu fikir tamamilə səhvdir, bu fikirə qulaq asmasınlar. Əslində, attestatla təhsil elə eyni zamanda bizim ölkəmizdə də mövcuddur, xarici tələbələr üçün. Bəli, bizdə də öz vətəndaşlarımız imtihanla girirlər bizim universitetlərə, amma xarici tələbələr bizim kimi attestatla gəlib bizdə təhsil alırlar. Və bu, eyni zamanda Avropada da və Amerika ölkədə, hər yerdə keçərlidir bu dediyimiz attestatla təhsil. Çox ətraflı cavab verdiyiniz üçün təşəkkür edirəm və istəyərdim ki, bu məsələnin də üzərində biraz dayanaq ki, attestatla hal-hazırda hansı ixtisaslara seçim eləmək olar, hansı universitetlərə seçim eləmək olar. Çünki yenə də geniş yayılmış miflərdən biridir ki, attestatla hər universitetə, hər ixtisasa, hər fakültəyə də qəbul olmaq mümkün deyil. Bax, belə bir çox təəssüflər ki, biz artıq 2 ildir, 2 mövsümdür təhsil saatında bu suallara cavab verməyə çalışırıq. Ən gözəl təhsil mütəxəssislərini dəvət edirik, ən aparıcı şirkətlərin əməkdaşlarını dəvət edirik və onlar hər gün bizim efirimizdə bu suallara cavab verir və yenə də bir informasiya çirkliliyi var ki, bundan da sui-istifadə edənlər var. Əslində bu bir yerdə doğrudur, bu tamamilə yanlış deyil. Çünki bəli, bütün universitetlərə attestatda qəbul yoxdur. Bəzi universitetlərin qəbul şərtlərində sadəcə imtihan şərti var. Biz bu universitetlərə attestatla tələbələri yerləşdirə bilmərik. Amma ixtisaslara gəldikdə isə ixtisaslar üçün belə bir qayda yoxdur. Yoxdur. Attestatla qəbul edilən bütün hansı universitetlər varsa, orada olan bütün ixtisaslar üzrə attestatla təhsil almaq mümkündür. Burada tibbi, diş həkimliyi, hüququ, beynəlxalq əlaqələr, iqtisadiyyat, maliyyə, psixologiya, müəllimliklər, radio, televiziya, sinema, eləcə də aşbazlıq, baytarlıq kimi bütün ixtisaslar üzrə attestatla təhsil almaq mümkündür. Amma dediyim kimi, o universitet qismi bir yerdə doğrudur. Çünki bütün universitetlərdə attestatla təhsil mövcud deyil. Mövcud deyil. Bizim Azərbaycandan müraciət edən tələbələr ki var, onlar ən çox hansı ixtisasları seçirlər və yaxud siz hansıları məsləhət görürsünüz ki, gələcəkdə də onların belə deyək də, peşə sahibi olmaqlarında və yaxud iş tapmaqlarında daha asan olsun? Əslində, burada ən önəmli məqam abituriyentin nəyi istəyidir, nəyə həvəsi olduğunudur. Nəyə həvəsi var, bəli. Çünki yəni, bütün ixtisaslar üzrə mütəxəssis olduqdan sonra əslində insanın gələcəyini bir yerdə qurmuş olur. Fərqi yoxdur. Yəni, iqtisadiyyat üzrə də oxusa, beynəlxalq əlaqələr də oxusa, aşbazlıq da oxusa, həkim də olsa. Əsas önəmli olan oxuduğu ixtisas üzrə mütəxəssis olmaqdır, ən yaxşısı olmaqdır. Amma yenə də təbii ki, burada bəzi artıq indiki dünyamızı nəzərə almaq lazımdır. Modern dünyaya uyğun olan ixtisaslar var. Şərtlər tez-tez dəyişir. Bəli. Burada da məsəl üçün ən başda təbii ki, kompüter mühəndisliyi, yazılım mühəndisliyi, yəni proqramlaşdırma mühəndisliyidir. IT istiqamətidir. Əlbə, IT istiqamətindədir. Eləcə də tibb bütün dövrlərin, belə deyək ki, ixtisaslarından biridir. İnsanı xilas eləmək həmişə ən ümumdə bəşəri vəzifə olub, razıyam. Dünyamızda beynəlxalq əlaqələr çox önəmli, deyək ki, işlərdən biridir. Eləcə də burada tərcüməçilik kimi bir ixtisas da var. Bu da yenə uyğun ixtisaslardan biridir. Turizm inkişafda olan ixtisaslardan biridir. Yəni, dediyim kimi, bir çox ixtisas mövcuddur və hər kəs özünü hansı ixtisasa uyğun hiss edirsə, onu seçməlidir. Və xüsusilə Azərbaycanda biz bilirik ki, valideynlər çox təsir edirlər əslində seçimlərə. Biz burada, təbii ki, valideynin fikri önəmlidir. Hamı öz övladı üçün istəyir ki, ən yaxşısı olsun. Ən yaxşısı olsun, bəli. Amma bəzən biz bundan qarşılaşmışıq ki, valideyn istəyinə görə abituriyent gedib, amma sonra çətinlik çəkib.
İmtina edib sonra düzdür. İmtina edir və yaxud il itirdikdən sonra ixtisas dəyişməyir və onun artıq il itirməyinə səbəb olur. Razıyam. Buna görə də ortaq qərarı vermək əslində ən yaxşısıdır. Yusif bəy, il itirmək dedikdə mən sizinlə tam razıyam. Çünki bizim istəyimiz odur ki, övladlarımız daha tez peşəyə yiyələnsinlər və biz burada daha çox il qazanmaq istəyirik, nəinki itirmək. Tam razıyam sizinlə. İllərə gəldikdə isə bilirsiniz, qız övladları ilə belə deyək, vəziyyət biraz asandır. Oğlan övladları ilə biraz vəziyyət belə deyək də biraz çətinləşə bilər. Təbii ki, hər bir oğlun, hər bir kişinin, hər bir kişi övladının borcudur ki, vətənin qarşısındakı öz borcunu ödəsin. Bu, qeyd şərtsiz bir məsələdir. Amma bu universitetlərə daxil olarkən bu uşaqların bu hərbi məsələsi, bu icazə məsələsi mi deyim, hərbi xidmətdən icazə məsələsi mi deyim, necə həll olunur və siz bir şirkət olaraq, yəni Zəfər xaricdə təhsil şirkəti olaraq hansı dəstəyi göstərirsiniz? Bəli, hərbi xidmətdən möhlət hüququ necə ki, Azərbaycanda oğlanlar universitetə daxil olduqda hərbi xidmətdən möhlət hüququ alır, ta ki, universiteti bitirənə qədər. Bəli. Eyni şey Türkiyə üçün də keçərlidir. Orada da Türk universitetlərinə daxil olduğu zaman bizə universitetin qəbul məktubu gəlir. Bəli. Bu qəbul məktubunu Bakıda eğitim müşavirliyi var. Türkiye Təhsil Nazirliyinin buradaki nümayəndəsi kimi nəzərdə tuta bilərik oranı. Bəli, bəli. Orada gələn qəbul məktubunu təsdiqlədikdən sonra o sənədi Azərbaycan dilinə tərcümə elətdirib, artıq şagird hansı hərbi hissəyə qeydiyyatdadırsa, ora bunu təqdim eləyərək möhlət hüququnu ala bilərlər. Yəni təhsil aldığı müddətdə möhlət hüququ mövcud olacaq, bitirənə qədər ta ki. Əlbəttə, bu hamımızın borcudur, kişilərin borcudur, Azərbaycan vətəndaşın borcudur, amma təhsilli olaraq getmək hər zaman daha məqsədə uyğun olar. Mən sizinlə razıyam. Bu isə o deməkdir ki, ordumuz daha təhsilli olacaq, ordumuz daha belə deyək, inkişaf etmək olacaq. Mütləq şəkildə elm hər sahədə, hər yerdə, daşda da, torpaqda da, quruda da, suda da lazım olan bir komponentdir. Qeydiyyatdan keçmək üçün hansı sənədlər tələb olunur hal-hazırda ki, onlar gəlirlər sizin şirkətinizə və qeydiyyatdan keçmək istəyirlər? Bakalavrlar üçün nəzərdə tutsaq, bizə hal-hazırda lazım olan atestatdır, orta məktəb atestatıdır. Qiymət cədvəlidir, hansı ki 9-10-11-ci siniflərin qiymətləri burada əks olunur və o qiymətlərin ortalaması göstərilir. Bayaq qeyd eləmişdim, burada imtihan balı əvəzinə əslində bizim üçün lazım olan göstərici elə buradakı qiymət ortalamasıdır. Bəli. Xarici pasport varsa xarici pasport, yoxsa şəxsiyyət vəsiqəsi və 6 ədəd fotoşəkil bizim müraciətlərimiz üçün kifayətdir. Bizə bu sənədləri gətirib təqdim etdikdən sonra artıq valideynlərin və şagirdlərin tamamilə işi bitirə bilər. Bir qayğıları qalmır. Bəli. Bütün işləri siz görürsünüz şirkət olaraq. Tərcümə, təsdiq işləri, notarial işlər, sənədlərin toplanıb universitetlərə müraciət olunması. Yəni valideyn sənədləri bizə verdikdən sonra artıq deyirik ki, rahat-rahat gedin, oturun. Biz sadəcə qəbul olduqda sizə zəng edəcəyik. Artıq qəbul olduqdan sonra gəlirlər valideynlər. Ondan sonraki proseslərdə də ta ki, əslində belə götürsək, universiteti bitirənə qədər biz o tələbələrlə bərabər yola çıxırsınız, belə deyək də. Çox gözəldir. Mən də düşünürəm ki, bu vacib bir şeydir ki, çünki o tələbənin hər zaman zəng eləməyə bir yeri var, dəstək almağa bir yeri var, o ki, qala bu Zəfər təhsil şirkəti olsun. Siz bayaq atestatdan danışdınız, bəs atestatı olmayan 11-ci sinif şagirdlər də var, abituriyentlər var. Onlar bəs sizə necə müraciət eləsin? Əslində, atestatlar artıq bizim məktəblərdə verilməyə başlayıb şagirdlərə. Amma hələ də bəzi rayonlarda, hətta bəzi Bakı məktəblərində də verilməyənlər var. Gecikə bilər, bəli. Bəli, yəni onu gözləmək mütləq deyil. Atestatı əvəz eləmək üçün məktəbdən məktəbi bitirdiklərinə dair arayış ala bilərlər şagirdlər. Onu bizə təqdim eləsələr, biz onunla da müraciətini eləyə bilərik. Təbii ki, bəlkə də atestat önümüzdəki 4-5 gündə və yaxud maksimum 10 gündə hamıya veriləcək. Amma buradakı qeyd eləmək istəyirəm ki, bir gün belə çox şeyi dəyişdirə bilər. İstədiyimiz bir ixtisasın, istədiyimiz universitetdəki yeri dolmuş ola bilər. Bir gündə belə bunu itirə bilərik. Ona görə arayış da bizim müraciətimiz üçün keçərlidir. Ona görə onunla yaxınlaşırlar. Tək ki, müraciət eləsinlər, tək ki, istədikləri fakültədə nə qədər ki yer var. Çünki həmin o limitli bir fakültələrdir və hər keçən saat ora hansısa bir abituriyentin artıq adı yazılır, qeyd olunur və belə deyək ki, bizim şansımız azalır. İnşallah ki, azalmaz. Çünki gözəl, belə deyək, bizim
mütəxəssislərimiz var ki, onlar canla başla bu missiyanı öz üzərlərinə götürüblər. Biri də bizim Yusif bəydir. Yusif bəy, bəs Türkiyədə magistratura təhsili almaq üçün nə etmək lazımdır? Magistratura təhsilində də yenə imtahansız təhsil almaq mümkündür. Düzdür, burada bakalavr qədər imkan çox deyil. İmkan dedikdə, universitet sayları bir o qədər çox deyil. Çünki Türkiyədə ALES adında bir magistr imtahanı var, eyni Azərbaycanda olduğu kimi. Xüsusilə də dövlət universitetləri bu ALES imtahanına girməyi tələb eləyirlər. Mən belə anlayıram ki, bu imtahanlar get-gedə gəlizləşir, ona görə də gecikmədən müraciət edin. Çünki hər gələn il belə görəm, daha çətinləşir doğrudur, bu şərtlər. Ona görə də magistr təhsilə əsasən özəl universitetləri biz məsləhət bilirik. Bu dövlət universitetləri imtahan tələbidir. Özəl universitetlərin də içində top universitetlər var ki, kifayət qədər dünya belə deyək siyahısına artıq. Doğrudur. Vardılar. Bəli, bizdə biraz bizim mentalitetdən deyək, bizim anlayışda özəl universitetdə əslində biraz dövlətdən geri kimi baxırıq. Yəni, daha belə deyil. Əskik bir daha zəifmiş kimi nəzər durur. Əslində belə deyil, hətta bir çox ölkədə tam tərsidir. Özəl universitetlərin daha geniş imkanları var, daha gözəl belə deyək, laboratoriyalar var, daha gözəl sinifləri var, daha da yaxşı professorlar orada dərs deyir. Ona görə Türkiyə üçün bu fərqi qoymağa heç bir ehtiyac yoxdur. Türkiyədə bir çox ixtisas üzrə biz baxsaq, ilk onda ən azından yarısı, hətta yarısından çoxu özəl universitetlər olur. Dediyim ki, magistr üçün də mümkündür, imtahansız. Burada sadəcə bizdə sənədlərdə atestat yerinə artıq bakalavr diplomu keçir və orada aldığımız qiymət cədvəlinə ehtiyac var. Başqa heç bir dəyişiklik yoxdur, eyni şəkildə magistratura təhsil almaq da mümkündür. Bəzi insanlar var ki, onlar seçimlərində hal-hazırda çətinlik çəkirlər və bilmirlər hansı addımı atsınlar. Amma təhsil saati olaraq bizim ən vacib missiyamız və məqsədimiz ondan ibarətdir ki, özünə güvənsizliyi olan insanlara, abituriyentlərə bir dəstək olaq və onları bildirək ki, onların edəcəyi xırda bir seçim onların həyatını dəyişə bilər, 180 dərəcə dəyişə bilər ki, 5 ildən sonra həmin insanlar bəlkə də dünyanın aparıcı top şirkətlərində qəşəng bir vəzifələrdə çalışa bilərlər. Məhz ona görə də biz təhsil saatına ancaq və ancaq peşəkar təhsil üzrə ekspertləri dəvət edirik. Həmçinin də Yusif bəydir ki, hər zaman maraqlı fikirləri ilə, doğru sözləri ilə və doğru istiqaməti ilə insanları düzgün yol göstərir. İstəyərdim sizin belə deyək də, dilinizdən bir də bu fikirləri alım ki, xaricdə təhsil almağın üstünlükləri nədədir? Əslində, xaricdə təhsil almaq deyəndə biz ilk olaraq ağlımıza təhsil gəlir təbii ki. Mən ancaq bizə gələn valideynlərə də, şagirdlərə də deyirəm, mən təhsili ilk sıraya qoymuram burada. Xaricdə təhsil almaq ən başda bizim dünya görüşümüzü inkişaf elətdirir. Tam hər şeydən qabaq. Orada xarici tələbələr olaraq sadəcə azərbaycanlılar və yerli vətəndaşlar yoxdur. Bir çox başqa ölkələrdə tələbələr var. Bizim gedən tələbələrimiz müxtəlif ölkələrdən dostları olur, onların da mədəniyyətlərini öyrənirlər. Hətta mən özüm də Türkiyədə təhsil almışam. Hər ölkədə demək olar ki, bir dostum, tanışım var. Hamısını da dəvət edirlər. Bəli, çox böyük əlaqədir. Bu, gələcəkdə bizim dostluqla bərabər bir çox iş imkanını da əslində bizə yaradır. Bir çox ölkədə gedib işləmə imkanı da yaradır. Çox böyük çevrə qazanırıq. Əlbəttə, təhsil də çox önəmlidir. Amma dünya görüşü, bəlkə də mən onu daha da qabağa qoya bilərəm. Bundan başqa, orada biz gedib yataqanda da qalan uşaqlar olur, evdə də qalan uşaqlar olur. Evdə qalan bir tələbə artıq ev idarəsini də öyrənmiş olur. Gələcəkdə bir ailə fərdi olaraq, bəli, yəni bir ailə fərdi olaraq artıq hazır olmuş olur. Yəni, əlindəki olan maddi imkanı dəyərləndirməyi öyrənir. Nəyə, nə qədər gücü çatar bunu öyrədir, planlaşmanı. Yəni, saymaqla bitməyəcək qədər müsbət cəhətləri var. Və bir şey də qeyd edeyim, bu qiyabi təhsil, əyani təhsil bizdə onun söhbəti çox gedir. Elə başdan vurgulayaq ki, qiyabi təhsil diplomu tanımır Azərbaycan Respublikasında təhsil naziri tərəfindən. Amma yenə də qiyabi təhsil ala bilərlər. Kimsə deyə bilər ki, mənə sadəcə onun təhsili lazımdır. Diplomu çox önəmli deyil, mən o peşəni yiyələnmək istəyirəm. Burada belə bu dediyimiz məqamlar ortaya çıxır. Qiyabi təhsildə sadəcə təhsilini alacaq. Bütün bu digər hər şeydən əslində
iştirak eləməmiş oluruq. Mən sizinlə tam razıyım, çünki dünyanın o əfsanəvi biznes şirkətləri ki var, aparıcı şirkətlər ki var, onların hamısının işbirliyinin belə deyək, özülündə tələbəlik illərində qurulmuş münasibətlərdir, tələbəlik illərində qurulmuş dostluqlardır ki, həqiqətən də insanın tələbəlik illərində qazandığı dostlar əbədi olur, möhkəm olur və o dostluqlar üzərində həqiqətən də böyük işlər qurmaq mümkündür. Ona görə də övladlarınızı belə özünüzdən uzaq tutmağa ən azından cəhd edin. Mən də valideynəm, mən də sizin hisslərinizi başa düşürəm, anlayıram, amma uşaqları doğrudan da bu dünyaya, açıq dünyaya belə deyikdə buraxmaq lazımdır. Bir də ki, vacib bir məqam var ki, müraciət üçün yaş limiti varmı? Baxın. Müraciət üçün heç bir yaş limiti yoxdur. Bakalavr təhsil almaq istəyən hər yaşdan insan, əgər 11 illik orta məktəb bitiribsə, müraciət edə bilər. Atestatı varsa? Heç bir yaş limiti yox. Atestatı varsa, atestatla təhsil ala bilərsən. Yəni, yeni məktəbi bitirən biri də ola bilər, 2 il qabaq bitirən də biri də, 10 il qabaq da bitirən ola bilər. Elə insanlar var ki, məktəbi bitirib, hətta universitet oxuyub, bakalavr oxuyub, bir müddətdə o sahədə çalışır. Artıq başqa bir sahəyə deyək ki, həvəslənib və yaxud dəyişmək istəyir. Onlar da yenidən gedib, ikinci bir bakalavr təhsil ala bilərlər. İkinci təhsil ala bilərlər. Və yaxud bakalavr təhsil alıbsa, magistr təhsilini ala bilərlər. Yəni, burada heç bir yaş limiti yoxdur. Önəmli olan bizim orta məktəbi bitirib, atestatı əldə etmiş olmağımızdır. Yeganə limit bilirəm ondan ibarətdir ki, vaxt çox azdır. Ona görə də müraciətlərinizi tez eləyin, tez qərar verin. Əgər qərar verməkdə çətinlik çəkirsinizsə, o zaman Zəfər xaricdə təhsil mərkəzinə müraciət edirsiniz. Oranın baş mütəxəssisi Yusif Yusifov sizə kömək eləyəcək, bütün suallarınıza cavab verəcək və siz qısa zaman ərzində tələbə adını qazanacaqsınız.